İzah edə bilirəmmi? Yəni insanların əsəblərində fikirləşmələrini. Bilirsiniz ki, internet bu günləri insanların belə deyək də heç kimi internetsiz təsəvvür etmək mümkün deyil. Artıq bu sosial şəbəkələrdə belə deyək də gəzmək, gəzmək. Gedirsən meşəni gəzirsən, sosial şəbəkədə də məcazi mənada deyirəm, gəzmək. Yəni bu günləri əsas ona önəm vermək lazımdır. Azərbaycan insanı ünvanın tapmalıdır. Bilməlidir, mənim problemim hardadır? Hüquq mövzusunda kimə müraciət edə bilərəm? Sosial mövzuda kimə müraciət edə bilərəm? Ədəbi mövzuda, ədəbli mövzuda, nə bilim digər mövzularda kimə müraciət edə bilərəm? Yəni Azərbaycan insanı bunu bilməlidir. Niyə bilmir? Günah dövlətin apardığı ideologiyadadır. Əziz izləyicilər, baxın, həbslərə baxırsınız. Məsələn, baxırsan, nə bilim 300-500 min nəfər deyək ki, İranın nə bilim dini qruplaşmalarının təsiri altında. Baxırsan, son vaxtlar məsələn deyirlər ki, IŞİD-in meşə qardaşlarının tərkibində döyüşən var. IŞİD-də qoşulub gedib nə bilim Suriyada döyüşənlər var. Narkotik çəkənlər var. Bəs yaxşı, adama sual verərlər. Əziz dövlət baba, hanı bəs sən təhsilə 25% pul ayırırsan büdcədən, milyardlarla pul ayırırsan, hanı sənin təhsilin, hanı sənin ideologiyan? Yaxşı, onda bu millətin balaları avara olub, Allah uzaq eləsin. Yəni, ümumi mənada deyirəm də, yəni aparılan araşdırmalara görə deyirəm, yarısı qoşulub İranın təsiri altına, yarısı qoşulub FETÖ-nün təsiri altına, yarısı qoşulub meşə qardaşlarının, nə bilim, yarısı qoşulub tarla qardaşlarının, yarısı qoşulub, nə bilim, bə, yaxşı, sən neynirsən, hansı təbliğat, hanı bə sənin dövlət olaraq ideologiyan? Yaxşı, bizdə bir 25-30 illik bir intiqam hissi vardı, hə? İntiqam hissi vardı ki, sarıldıq silaha və Qarabağ getdi, işğaldan azad etdik. Bəli, hə, prezident, xalq, ordu birliyi, Çin, yəni qırılmaz bir tellər bağladı bizi. Getdik, düzmü? Yaxşı, indi niyə o ideologiyanı saxlamadınız? Niyə o insanların, o vətənpərvər insanların, Azərbaycan vətəndaşının, halbuki evində heç nəyi olmayıb bir nə bilim, toyuğunun 5 yumurtasını orduya göndərən insanın niyə qəlbindəki o vətənpərvəliyi ruhunu qırırsınız? Niyə bu qələbədə insanlara, əziyyəti olan insanları çəkirsiniz qırağa, Şuşaya qazi apar. Qazi, məsələn, hotellərdə, dağılır, məsələn, Şuşada, Laçında, digər yerdə. Qaziyə bir hotel 10% yox, 1% endirim eləmir. 1%. Əgər o hoteldə yazılarsa, deyək ki, mülki vətəndaşa 10 manat, qaziyə 20% endirim, 5% endirim. Şəhid anasına 30% endirim. Nə bilim, amma bilirsiniz, boş-boş oturublar, nə bilim, filan dükanda çörək pulsuz götürə bilərsən, sizin pulunuz çatıb. Kim gedər oradan çörək götürər, deyər ki, mən şəhid ailəsiyəm. Nə qədər bayağı, nə qədər düşüncəsiz, nə qədər öz fəaliyyət reklamlar var. O nəzarət altında olmalıdır. Hansı dükanda yazıbsa, dövlətinin adamı getməlidir deməli ki, sağ ol vətəndaş olaraq, amma mən dövlətəm, mən şəhidimin də, qazimin də, hər kəsin probleminin həllində varam. Birinci, dövlət o işə müdaxilə etməlidir. Nə bilim, hansısa dönərxanada şəhid ailələri sizin pulunuzu, övladlarınızı verir. Hansı insan, hansı şəhid uşağı gedər orada deyər ki, mən dönər verməni yeyim, mən şəhid uşağıyam. Niyə bu bayağı reklamları siz belə deyək də, insanların beyninə yeridirsiniz? Çağırmalısan onu. Deməlisən ki, axırınız dəfə olsun, belə reklamlar olmaz. Bu, bilirsiniz, bu təbliğatı, ideologiyanı dövlət tənzimləməlidir. Sən adama başa salmalısan, mənim xəttim budur. Dövlətin ideologiyası budur. Dövlət istəyir ki, vətəndaşı Aqil Alışov Azərbaycan dövlətinin vətəndaşı bilməlidir. İdeyam nədir? Gələcəkdə planlarım nədir? İqtisadi mövzuda, hərbi mövzuda, nə bilim, qonşularla bağlı münasibətdə. Qardaşım, yiyə duran yoxdur bu millətin balalarına. Artıq biri, nə bilim, gedib başqa yerdə qruplaşmaya qorşulub, bir də hər, bilirsiniz, bütün problemlərdə bir var insanın anadan gəlmə xarakterində ola. Bu mümkün deyil.
Bunu istəyirsən, nə bilim, get 1905-ci ildən bu tərəfə tarixləri aç tök, istəyirsən 1805-ci ildən xeyri yoxdur, bu adama beynin yarıb o kitabları ora yerləşdirsən də xeyri yoxdur. Amma bilirsiniz, bu günləri, məsələn, orta məktəblər yenə də həyəcanlı, belə deyək də, anlar qabaqdadır deyə, vallah mən sizlərə müraciət edirəm, əziz tamaşaçılar, heç olmasa övladlarınızı özünüz bir istiqamətə yönəldin, arxain olmayın. Mən dünən də dedim, bəzən baxırsan ki, müəllimləri linç edirlər. Niyə linç edirlər? Müəllimi valideyn də linç edirlər.